Salam. Hər vaxtınız xeyir olsun. Mən Səvər Rəşidov. Bu videoda çoxuzlər mövzusunun 3-cü bölümünə aid test tapşırığını işləyəcəm. Birinci sual. 4 bıçaqlı piramidanın neçə üzvü var? Əvvəlcə bu məlumatları bilsəniz, sizin üçün faydalı olar. Tillərinin sayı 2-dir. Təpə nöqtələrinin sayı n+1, üzvlərinin sayı n+1. Piramidanın yalnız bir dənə yan tili hündürlük ola bilər, bir dənə yan tili oturacaq müstəvisində pepinüklər ola bilər və həmin o yan tilə bitişik 2 üz oturacaq müstəvisində pepinüklər ola bilər. Deməli, bizdən neçə üzü var, yəni üzlərinin sayı soruşur, üzlərinin sayı n+1-dir. 4 bıçaq piramidanın 4+1. 4 bıçaq piramidanın 4 dənə yan üzü var, bir dənə də oturacaq, ona görə 5 dənə üzü var. İkinci sualda, 12 bıçaqlı piramidanın neçə tili var? Tillərinin sayı 2-dir. Yəni 2 vur 12, 24 B variantı. Üçüncü sual, piramidanın 4002 dənə tili varsa, oturacağın neçə təpə nöqtəsi var? Tillərinin sayı 2-dir. Yəni 2-n bərabərdir 4002, n bərabərdir 4002-ni 2-yə bölürük, 2001. Yəni 2001 bıçaqlı piramidadır. Oturacağının 2001 dənə təpə nöqtəsi var və yaxud da oturacağının 2001 dənə tərəfi var. Dördüncü sual, 4 bıçaq piramidanın neçə tili var? Tillərinin sayı 2-dir, yəni 2 vurulsun 4, 8, B variantı. Beşinci sual, tilinin uzunluğu 7 olan tetrahedrin bütün tillərinin cəmini tapın. Gördüyünüz kimi, tetrahedrin 1, 2, 3, 4, 5, daha doğrusu 6 dənə tili var. 3-ü yan til, 3-ü də oturacaq da. 6 tili var, bütün tillərinin cəmini soruşur. 6 dənə til hamısı bir-birinə bərabərdir. 6-7-nin 42 A variantı. Tetrahedrin bütün tilləri bərabərdir. Bütün tillərinin uzunluğu cəmi 24-dür. Demək, gördüyünüz kimi, neçə dənə til var? 6 dənə. 6A bərabərdir 24, A bərabərdir 24-ü 6-ya bölürəm 4 dənə. Tetrahedrin tili o zaman 4-dür C variantı. 7-ci sual. 15 bıçaqlı piramidanın neçə üzvü var? Üzvlərinin sayı n+1-dir. Yəni 15 bıçaqlı piramidanın 15 dənə yan üzvü var, bir dənə də oturacaq. Ona görə 16 dənə üzvü olacaqdır. 8-ci sual. Piramidanın ən çox neçə yan tili oturacaq müstəvisində pepinüklə ola bilər? Zaten həmin tildə hündürlük olacaqdır. O zaman piramidanın bir dənə hündürlük ola bilər. Yalnız bir yan tili oturacaq müstəvisində pepinüklər ola bilər. Və həmin yan tilə bitişik 2 üz. Piramidanın ən çox neçə yan üzü oturacaq müstəvisində pepinüklə ola bilər? Bayaq dediyimiz yan tilə bitişik 2 üz olacaqdır. O da yəni 2 olacaqdır A variantı. Axırıncı qaydada nə demişəm? Həmin yan tilə bitişik 2 üz oturacaq müstəvisində pepinüklər ola bilər. Misal üçün, götürək bizim şəkildə, deməli, buranı düşünək, bu yan til tutaq ki, hündürlükdür. Bu yan til hündürlükdürsə əgər, burada pepinüklərdir, burada pepinüklərdir. Bu sağdakı yan üz və bu soldakı yan üz oturacaq müstəvisində pepinüklərdir. Yəni, piramidanın bir dənə yan tili hündürlük ola bilər. Və həmin yan tilə bitişik 2 üz oturacaq müstəvisində pepinüklər ola bilər. 10-cu sual. Düzgün 4 bıçaqlı piramidanın, düzgün 4 bıçaqlı piramida sözünün mənası oturacağı kvadrat olan, yan tilləri bərabər olan piramida deməkdir. Təpədəki müstəvi bıçaq. Piramidada 3 dənə mühüm bıçaq var. 3 dənə mühüm bıçaq əzbərdən bilməlisiniz. Yan tilin oturacaq nəmə gətirdiyi bıçaq, yəni yan tilindən oturacağın böyük eyri arasında qalan bıçaq, apofemlə oturacağın arasında qalan bıçaq, yəni ikizli bıçaq, apofemlə oturacağın kiçik eri arasında qalan bıçaq və bir də üçüncü mühüm bıçaq, təpədəki müstəvi bıçaq, yəni yan üzün təpə bıçağı. Bax, bu yan üzün, burada 4 dənə yan üz var, mən tutaq ki, bunu götürdüm, təpə bıçağı 60 dərəcədir. Düzgün piramida olduğuna görə bunun yan tilləri bərabərdir. Yan üz bərabər yanmış bıçaqdır. Bərabər yanmış bıçağın təpə bıçağı 60 dərəcədirsə, 3-səsindən 60 çıxıb 2-yə bölürsəniz, bunlar da 60-60 olacaqdır. Deməli, olduğu zaman bu, bərabər tərəfmiş bıçaq. Yəni, yan tilə əgər A desəniz, oturacağın tərəfi də A olacaq. Düzgün 4 bıçaqlı dediyinə görə oturacaq kvadratdır. Onda kvadratın bütün tərəfləri də A-dır. Deməli, biz burada bildik ki, normalda yan tilə oturacağın tərəfinə bərabər olmur.
Amma bu 60 dərəcəyə görə bərabər yanlış bucaq bərabər tərəfliyə çevrilir və o yan til oturacağın tərəfinə bərabər oldu. Sual belədir. Yan tilin oturacaqla əmək etdiyi bucaq. Yan tilin oturacaqla əmək etdiyi bucaq yan tilin oturacağın böyük eri arasında qalan bucaqdır. Yəni yan til ilə oturacağın xac çevrənin radius arasında qalan bucaqdır. Bu oturacağın böyük eridir. Hər zaman yan til böyük yerdən Pifaqor əmələ gətirir. Hündürlüyü, yəni dedim, bu piramidanın hündürlüyüdür. Oturacağımız hansı fiqurdur? Kvadrat. Kvadratda böyük yer nəyə bərabərdir? Diaqonalın yarısına. D bölünsün 2. Kvadratın diaqonalı necə tapılır? A kökdə 2 ilə. O zaman A kökdə 2 bölü 2. Bizə lazımdır yan tilin oturacaqla əmələ gətirdiyi bucaq. Yəni yan tillə böyük R arasında qalan bucaq. Əzbərləyə bilərsiniz. Yan til böyük yerindən işləyir. Apofem kiçik yerinə Pifaqor əmələ gətirir. Yan til böyük yerlə, apofem kiçik yerlə. Bu bucağı soruşur. Bu bucağa bitişik katet var. Hipotenuz var. O zaman nə ilə istifadə eləmək səhv eləyər? Kosinus alfa. Kosinus alfa bərabərdir. Bitişik katetin hipotenuza nisbəti. Alfaya bitişik katetimiz R-dir. Hipotenuz da A-dır. R-in yerinə nə qoyacağım? A kökdə 2 bölü 2. A kökdə 2 bölü 2. Bölünsün nəyə nisbəti? A-ya nisbəti. O zaman A-lar gedir. Qalır əlimizdə. Kosinus alfa bərabərdir. Kök 2 bölü 2. O demək ki, alfa 45 dərəcədir. C variantı. 11-ci sualımız. Piramidanın oturacağı katetlər 3 və 4 olan düz bucaqlış bucaqdır. Oturacaq katetlər 3 və 4 olan düz bucaqlış bucaqdır. Hipotenuz 5-dir. Bütün yan üzlər oturacaqla 45 dərəcə bucağı mələ gətirir. Yan üzlər. Piramidada 3 dənə mühüm bucaq var. Yan tilindən böyük yer arasında qalan bucaq. Yan üzlər deyəndə apofemdən kiçik yer. Ümumiyyətlə, üz sözünü gördünüz. Bilin ki, apofemdən kiçik yerin arasında qalan bucaqdan söhbət gedir. Yan üzlər oturacaqla 45 dərəcə bucağına gətirirsə, apofemdən kiçik yer arasında qalan bucaqdır. Yəni, kiçik yer dediyimiz nə deməkdir? Oturacağın daxilinə çevirəcəksək, burası səliqəsiz olur. Oturacağın daxilinə əgər biz çevirəcəksək, o kiçik yer olur. Deməli, apofemlə kiçik R arasında qalan bucaq 45 dərəcə verilibdir. Piramidanın hündürlüyünü soruşur. Bu da piramidanın oturacaq müstəvisində demiş perpendikulyar, yəni piramidanın hündürlüyüdür. Bu üç bucaq düz bucaqlış bucaqdır. Bir bucağı 45 dərəcə olduğundan bu birisi bucaqda 45 dərəcədir. O zaman bu bərabər yanlı düz bucaqlış bucaqdır. Bayaq nə dedik buna? Oturacağın kiçik yeri. Daxilindəki çevrənin radius dedik də. Həmişə apofem kiçik yerinə Pifaqor əmələ gətirir axı. Oturacaq düz bucaqlı bucaq olduğuna görə Pifaqor teori ədədlərindən hipotenuzu tapdıq. Kiçik yerin düsturu düz bucaqlı bucaqda A plus B çıx C bölü 2-dir. Oturacaqdakı hansı fiqurdursa ona aid R düsturunu yazmalıyıq. 3 topla 4 minus hipotenuz bölü 2. Cavab oldu 1. Kiçik yer 1-dirsə 45 dərəcəli bucaq olduğuna görə bu bərabər yanlı düz bucaqlı bucaqdır. H-da elə R-ə bərabərdir. Yəni, o zaman hündürlükdə 1-dir, Y variantı. Hündürlüyü 12 olan apofemi 13 olan düzgün 4 bucaqlı piramida. Deməli, apofem nə ilə Pifaqor əmələ gətirir? Oturacağın daxil çevrənin radiusu ilə, yəni kiçik yerlə. Bu da piramidanın hündürlüyüdür. Piramidanın hündürlüyü 12-dir. Apofemi 13-dür. Pifaqor teoremindən bura 5 tapılır. 13-ün kvadratından çıxırsınız, 12-ün kvadratı. Pifaqor ədədənə görə bura 5-dir. Oturacaq bu dəfə kvadratdır. Bayaq düz bucaqlı bucaq idi, indi kvadratdır. Kvadratda kiçik yer tərəfin yarısına bərabərdir. Kiçik yer 5-dirsə, deməli tərəfini çevirmiş, tərəf 10 imiş. Oturacağın perimetrini soruşur. Oturacaq kvadratdır. Kvadratın tərəfi 10-dursə, perimetri olacaq 40 D variantı. Hündürlüyü 10 olan, apofemi 10 olan hündürlük çəkirik. Apofem hər zaman nə ilə Pifaqor əmələ gətirir? Oturacağın kiçik yeri ilə. Hündürlüyü 6-dır. Piramidanın apofemi 10-dur. Pifaqor teoreminə görə bura 8 tapılacaqdır. Deməli, apofem hər zaman kiçik yerlə Pifaqor əmələ gətirir. Kiçik yer 8-dirsə, oturacaq kvadrat olduğuna görə kiçik yer bərabərdir tərəfin yarısına. Yəni, kiçik yer 8-dirsə, tərəf 16-dır. Oturacağın perimetrini soruşur. Kvadratın tərəfi 16-dirsə, perimetri 4 dəfə 16-nın
64 C variantı. Əzbərləyirik. Deməli, yan til böyük yerlə Pifaqora mənə gətirir. Apofem kiçik yerlə. İkiyüzlü bucaq sözü varsa, söhbət apofemlə kiçik yer arasında qalan bucaq gedir. Düzgün üç bucaqlı piramida nə deməkdir? Düzgün üç bucaqlı piramida, yəni oturacağı bərabər tərəfli üç bucaq olan yan tilləri bir-birinə bərabər olan. Oturacağının tərəfi ilə apofemi eynidir. Normalda belə olmur, şərtdə belə deyir. Yəni, oturacağının tərəfinə A desəniz, apofemə də A demək zorundasınız. Apofem də A-dır. Şərtdə belə deyir. Oturacağa bitişik ikiyüzlü bucağı tapın. İki üz, yəni üz sözü varsa, apofemlə kiçik R arasında qalan bucaq. Apofem nə ilə pifaqoramla gətirir? Kiçik R-lə. Piramidanın hündürlüyüdür, bu kiçik R-dir. Deməli, apofemlə kiçik R arasında qalan bucağı soruşur. Gördüyünüz kimi, alfa bucağına bitişik radius var. Hipotenuz da A-dır. Demək, kosinus alfa yazmaq sərf eləyər. Kosinus alfa bərabərdir. Bitişik katetin hipotenuza nisbəti. R-in A-ya nisbəti. Oturacaq necə üç bucaqdır? Bərabər tərəfli üç bucaq. Bərabər tərəfli üç bucaq üçün kiçik R-in üstünü bilməlisiniz. A 2-3-də 3 bölünsün 6. Çevrə mövzusunu bilməlisiniz. Gətirib R-in yerinə bu ədədi qoyaq. A 2-3-də 3 bölünsün 6. Bölünsün A-ya. A-lar getdi mi buradan? Məxəzdə 1 qaldı. O zaman kosinus alfa bərabərdir 2-3-də 3 bölünsün 6. Burada cədvəl qiyməti olmadığına görə arkosinus kimi qalacaqdır. Arkosinus 2-3-də 3 bölünsün 6 A variantı. Deməli, apofem kiçik yerdən pifaqoramə gətirir, yan til böyüyür. İki üzlü bucaq. Üz sözünü gördünüz. Birinci, apofemdən kiçik yer arasında qalan bucaqdır. Hər zaman. Düzgün üç bucaqlı piramida, yəni oturacağı, bərabər tərəfli üç bucaq olacaqdır. Oturacağının tərəfi ilə apofemi eynidir. Yəni, oturacağının tərəfi A dediksə, gərək biz apofemə də A deyək. Apofem hər zaman nə ilə pifaqoramə gətirir? Oturacağın kiçik yeri ilə pifaqoramə gətirir. Bu, oturacağın kiçik yeridir hər zaman. Hündürlük ilə apofem arasındakı bucağı soruşur. Piramidanın gördüyünüz kimi hündürlüyüdür. Hündürlük ilə apofem arasındakı bucağı soruşur. O zaman alfanın qarşısı var. Alfanın qarşısında R var. Hipotenuz var. Sinus alfa yazmaq sərf eləyər. Sinus alfa bərabərdir. Qarşıdakı katetin hipotenuza nisbəti. R-in A-ya nisbəti. Düzgün üç bucaqlı dediyinə görə oturacaq bərabər tərəfli üç bucaqdır. Bərabər tərəfli üç bucaqda kiçik yerin düsturu A kökdəsi bölünsün 6-dır. Yəni, oturacaqdakı hansı fiqurdursa, ona uyğun kiçik yer düsturunu yazmalısınız çevrə mövzusundan. Kiçik yerin yerinə gətirib A kökdəsi bölünsün 6 qoyanda, A-ya böləndə A-lar gedər. O zaman tapıldı ki, sinus alfa bərabərdir kökdəsi bölünsün 6. O da cədvəl qiyməti olmadığına görə arksinus kimi qalacaq. Arksinus kökdəsi bölünsün 6 C variantı. 16-cı sual biraz çətin ola bilər. Düzgün üç bucaqlı piramidanın yan tili A-dır. Düzgün üç bucaqlı piramida çəkdim sizin üçün və bir yan tilin uzunluğu A-dır. Yan üzləri arasındakı bucaq. Piramidada 4 dənə mühüm bucaq var. Bu 3 dənə bucağa sual işləmişik. Yəni, biz hal-hazırda 15-ci sual kimi gəlmişik. Birinci bucaq təpədəki müstəvi bucaq idi. Yəni, yan üzün təpə bucağı. İkinci bucaq yan tilindən oturacağın böyük eri arasında qalan bucaq. Yəni, yan tillə oturacağın xarici kimi çevrilən radius arasında qalan bucaq. Üçüncü mühüm bucaq apofemlə kiçir. Yəni, apofem ilə, yan uzun hündürlüyü ilə. Oturacağın xarici kimi çevrilən radius arasında qalan bucaqdır. Dördüncü mühüm bucaq yan tildəki ikiyüzlü bucaq. Yan üzdəki ikiyüzlü bucaqdır. Yan üzlər arasında qalan bucaq deyirlər buna. Yan üzlər arasında qalan bucaq yan tilə endirilmiş perpendikulyarlar arasında qalan bucaqdır. Deməli, şagirdlər, bu təpəni götürsək, bu təpədən yan tilə perpendikulyar indirirəm. Oxşaması da, yəni, yan görüntüdür deyə belədir. O birisi təpədən yan tilə perpendikulyar indirirəm. Bu perpendikulyarlar arasında qalan bucaq yan üzdəki ikiyüzlü bucaq adlanır və yaxud da yan üzlər arasında qalan bucaq adlanır. Bu tip çətin sual yəqin ki, ancaq bir imtihanına və yaxud da düşərsə də sertifikasiya kimi imtihanına düşə bilər. Güman edirəm ki, bloka və buraxışa hər prosesi belə uzun olan sual düşməz. Deməli, oturacağın tərəfini soruşur. Düzgün üç bucaqla dediyinə görə oturacağın tərəfi x-dir. X deyək. Deməli, bizdən x-i soruşur şagirdlər. Hər bir
məhsulu x-ə gətirməliyik. X ilə ifadə etməliyik ki, x-i tapa bilək. Tamam. Deməli, bu yan tərəfə endirdiyimiz perpendikulyara bir t deyək. Perpendikulyar yan tərəfi necə böldüyünü bilmirik deyə, ki, bu hissiyə m deyək. Yan til A'dır deyə, onda bura qalacaq A minus M. Düzdür. Bu üç bucağa tətbiq edək. Bəlkə belə rəhliyim mən bunu. Bura oldu A minus M. Bura tətbiq edək Pifagor teoremi. Olar mı? Bura tətbiq edirəm. Pifagor teoremi olacaq M kvadratı topla T kvadratı bərabər X kvadratı. Unutmuruq. Hər bir məhsulu x ilə ifadə eləməliyik. Aydındır. Sonra bura tətbiq edirəm Pifagor teoremi. Bu arxadakı düz bucaqlı üç bucağı görürükmü? Tətbiq edirəm Pifagor teoremi. Bu sual biraz çətin sualı deyə nisbətən yavaş-yavaş izah eləməyə çalışıram. Deməli, tətbiq edirəm Pifagor teoremi. Hə, bir də bu da teydə şagirdlər. Axı, üçün üç bucaqlı piramidanın yan tilləri bərabərdir deyə ora endirilmiş hündürlüklər də bərabərdir. Deməli, A minus M-in kvadratı topla T kvadratı bərabərdir A kvadratı. Tətbiq edirik Pifagor teoremini. Evdən bunu ilə açaq. A kvadratı minus 2AM topla M kvadratı topla T kvadratı. Bərabərdir A kvadratı. Elə M kvadratı topla T kvadratı burada var. Yerinə qoyum X kvadratı. A kvadratı minus 2AM topla elə bu altında xəsrətdiyimin yerinə X kvadratı qoydum. Və bu zaman A kvadratlar zaten gedir. Mənfi 2AM-i sağ tərəfə keçirsəm, X kvadratı bərabərdir 2AM qalacaq. Məqsədimiz nə idi? Hər bir həddi X-dən ifadə eləmək idi. Bu zaman buradan tapıram mən M-i. M bərabərdir X kvadratı bölünsün 2A. Tamam, M-i X-dən asılı vəziyyətə saldım. Zaten A şərtdə verilibdir. Aydın oldu. Tamam, bu belə. Burada M-i yerinə qoyacağım. X kvadratı bölünsün 2A. T-ni yerinə nə qoyacaq? T-ni əlaqələndirək, bəli, bu üç bucaqla. Buradakı rəhlədiyim bir dənə bu üç bucağa baxın şagirdlər. Bax, bu üç bucağı görürsünüzmü? Bu yan tərəfi T-T olan, yan tərəfi T-T olan, oturacağı X olan üç bucağı gördünüzmü? O üç bucağı çıxardıram kənara. Necə üç bucaqdır o? Gördüyünüz kimi bərabər yanmış bucaqdır. Heç kənara çıxartmayım, elə üstündə işləyim də. Deməli, həmən o bərabər yanmış bucağın təpəsindən hündürlüyü endirəndə, həmən o bərabər yanmış təpə bucağı 2 fi olan üç bucağın təpəsindən hündürlüyü endirəndə oturacaq x böl 2, x böl 2 olur. Niyə? Çünki bərabər yanmış bucağın hündürlüyü həm də mediandır. Bu 2 fi bucağı da nə olur? Fi, fi olur mu? Bəli, fi olur. Və məqsədimiz x ilə t arasında əlaqə qurmaqdır. F-nin qarşısında şu katet x böl 2-dir. Hipotenuz da t-dir. O zaman sinusla yazmaq sərf eləyər. Bunu yadda saxladıq. M-i yerinə qoyasıq. Deməli, sinus f bərabərdir. Qarşıda şu katetin hipotenuza nisbəti. Yəni, x böl 2-nin t-yə nisbəti. Çarpaz vuranda x böl 2 bərabərdir. Deməli, T sinus fi, x bərabərdir 2t sinus fi. Biz t-ni tapaq ki, x-ni ifadə eləyək. T bərabərdir x bölünsün 2 sinus fi. T bərabərdir x bölünsün 2 sinus fi. Tamam, t-ni yerinə bunu qoyacaq. M-i yerinə də bunu qoyacaq. Gətirib qoyaq burada yerinə. M kvadratı, yəni bu ədədin kvadratı, bu şeyin kvadratı nə eləyər? X üstü 4 bölünsün 4A kvadratı. Üstə gələk, T kvadratı, yəni bunun kvadratı nə edir? X kvadratı bölünsün 4 sinus kvadratı. Bərabərdir X kvadratına. 3 dənə həddin hər birində X kvadratı var. Hər bir həddi X kvadratına böl. Birincidə qalacaq. X kvadratı bölünsün 4A kvadratı. İkincidə X kvadratına bölündə sürətdə 1 qalacaq. 1 bölünsün 4 sinus kvadratı fi bərabərdir 1-ə. Bu 4-dən qurtulmaq üçün nə edək?
Məqsəd ikisi tapmaqdır. Hər bir həddi 4-ə vuraq. Hər bir həddi 4-ə vur. X kvadratı bölünsün A kvadratı. Üstə gələk. 1 bölünsün sin kvadratı. Bərabərdir 4-ə. Demək, 4-ə vurduq. 1 bölünsün sin kvadratını haradan xatırladacam sizə? 1 üstə gələk. Kotanjes kvadratı alfa. Bərabərdir 1 bölünsün sin kvadratı alfaya. Onda 1 bölünsün sin kvadratını da yerinə 1 topla kotanjes kvadratı qoymaq olar. X kvadratı bölünsün A kvadratı. Üstə gələk. 1 bölünsün sin kvadratını yerinə qoydum. 1 topla kotanjes kvadratı bərabərdir 4-ə. Bu bir sağa keçər. Kotanjes də sağa keçər. Onda belə olar. X kvadratı bərabərdir. 3 çıxaq. X kvadratı bölünsün A kvadratı. Bərabərdir 3 çıxaq. Kotanjes kvadratı fi. Kotanjes kvadratı fi. Çarpaz davranda X kvadratı bərabərdir. A kvadratı vurulsun. 3 çıx. Kotanjes kvadratı fi. Kök alanda da A kvadratından kök çıxacaq. Amma 3 çıx kotanjes kvadratı fi-dən kök çıxmayacaq. Olduğu kimi qalacaq. A vurulsun. 3 çıx kotanjes kvadratı fi. X bərabərdir. A vurulsun. 3 çıx kotanjes kvadratı fi. Yəni Y variantı. Burada məqsədi nə axtardığımızı bilsək, biraz daha asan olar. Yəni məqsədimiz X tapmaqdır. Bütün digər məhsulları X ilə ifadə eləmək lazımdır. Deməli, belə. Bu sual yəqin ki, aydın olar. Həllə 2 dəfə, 3 dəfə baxmaqla biraz daha yaxşı mənimsəyə bilərsiniz. Düzgün 3 bucaqlı piramidanın yantili 2A'dır. Hər bir yantil 2A'dır. Yan üzlər arasındakı bucaq fi-dir. Yəni, yan üzə indirilmiş perpendikulyarlar arasındakı bucaq fi-dir. İküzlü bucaq deyil. Yan üzdəki iküzlü bucaq deyilər buna. Bu fi-dir. Sonra oturacağın tərəfini tapın. Oturacağın tərəfini x deyərək. Bu yan tilə indirilmiş hündürlərə də t deyək. Bu hündürlük qarşı tərəfi necə böldüyünü bilmədiyimizə görə də birinə M deyəndə birinə 2A çıx M olacaq. Deməli, bura tətbiq eləsək Pifaqor teoremi olacaq M kvadratı topla T kvadratı bərabərdir X kvadratı. Sonra bura tətbiq eləsək Pifaqor teoremi bura tətbiq eləyək alınacaq 2A minus M'in kvadratı topla t kvadratı bərabərdir bu 2a'nın kvadratı yəni 4a kvadratı. Bunu sadələşdirək. 4a kvadrat minus 2a'yım 2 4a m topla m kvadratı topla t kvadratı bərabərdir 4a kvadratına. Yəni bu 4a kvadratlar geçsin. M kvadratı topla t kvadratın yerinə buradakı x kvadratını qoysaq mənfi 4am topla x kvadratı sağ tərəfdə artıq islah gedibdir deyə 0 qalıb. Buradan x kvadratı bərabərdir 4am-ə. Məhsul olan bizdə m-dir. Çünki x axtarırıq. X kvadratı bölünsün 4a-ya. Deməli, m-in yerinə bunu qoyacaq. X kvadratı bölünsün 4a-nı qoyacaq. Görə t-in yerinə qoyacaq. Burada bərabər yanlış bucaqdır deyə. Bu qara 3 bucaq. Baxın, bura şagirdlər. 3 bucaq bərabər yanlış bucaqdır. Yan tərəfləri t-dir. Oturacağı x-dir, təpə bucağı da fi-dir. Hündürlüyü indirəndə bərabər yanlış bucaq olduğuna görə bu hündürlük x-i yarıya bölür, x bölü 2, x bölü 2. Fi bucağını da yarıya bölür. Burada yüce fi bölü 2 olacaqdır. Buş bucağı, məqsədimiz t-nin x-i əlaqələndirməkdir. Fi bölü 2-nin qabağında x-dir, hipotenuz t-dir, onu da sinusuna yazmaq sərf eləyəcəkdir. Sinus fi bölü 2 Səli gələyəcək. Sinus fi bölü 2 bərabərdir. Qarşıdakı kvadratın hipotenuzə nisbəti. X bölü 2-nin t-yə nisbəti. Çarpaz vuranda x bərabərdir 2 t sinus fi bölü 2 birbaşa yazdım. Məqsəd nəyə tapmaqdır? T-ni tapmaqdır. T bərabərdir. X bölü, yəni t-ni x-nə əvəz edirəm ki, x tapımda. X-in yerinə aparaq bunu qoysanız, biz t-ni axtarımı tapmış olacaq, amma t-ni axtarmaq ki, t-ni yerinə x bölünsün 2 sinus fi-ni qoyuram ki, nəticədə cavab x-dər dəyişənlər fi-nin əvəz olunsun, çünki x-i axtarırıq.
Demək ki, yerinə bunu qoyacaq. Harada? Bak, burada. M kvadratı, yəni bu şeyin kvadratı olacaq mı? X üstü 4 bölünsün 16A kvadratı. 4A'nın kvadratı 16A kvadratı. Üstə gələk, T kvadratı, yəni bu şeyin kvadratı olacaq mı? X kvadratı bölünsün 4 sinus kvadratı fi bölü 2. Bərabərdir x kvadratı. Elə bu hər bir həddi x kvadratına bölürəm. Deməli, x kvadratı bölünsün 16a kvadratı topla 1 bölünsün 4 sinus kvadratı fi bölü 2. Bərabərdir 1-ə. Bu 4-dən qurtulmaq üçün hər bir həddi 4-ə vururam. Demək, burada isə 4-ə vururuq. X kvadratı bölünsün. 4-ə vuranda 16-nə qısa gedəcək. 4-ə kvadrat. Üstəlik, 4-ə vuranda burada 4-ə gedəcək. 1 bölünsün sinus kvadratı fi bölü 2. Bərabərdir 4-ə. Bir üstə gələk. Kotangens kvadratı alfa. Bərabərdir mi? 1 bölünsün sinus kvadratı alfa. Onda bir topla kotangens kvadratı alfa bölü 2. Bərabərdir mi? 1 bölünsün sinus kvadratı alfa bölü 2. Onda 1 bölünsün sinus kvadratı alfa bölü 2-nin yerinə nə qoyacağım? Deməli, 4A kvadratı üstə gələk. Onun yerini qoyacağım. Bir topla kotangens kvadratı. Bir topla kotangens kvadratı fi bölü 2. Bunu silim ki, artıq bizə mani olmaz. Deməli, bərabərdir 4-ə. Bu 4, 1 sağ tərəfə keçir. Kotangens sağ tərəfə keçir. X kvadratı bölünsün 4A kvadratı. Bərabər 4-dən çıxdıq 1-in. 3 minus kotangens kvadratı fi bölü 2. Çarpaz vursam, həllim buradan yazıram. Çarpaz vursam, x kvadratı bərabərdir. 4a kvadratı vurulsun, o fərqi. 3 minus kotangens kvadratı fi bölü 2. Buradan da kök alsın hər tərəfdən. 4a kvadratından kök 2a çıxacaqdır. Bundan kök çıxmadığına görə də qalacaqdır. 3 minus kotangens kvadratı fi bölü 2. X bərabərdir 2a vurulsun. 3 minus kotangens kvadratı fi bölü 2. B variantı. Belə bir sualdır. Bilmirəm, bu qədər sual. Yəqin ki, blok imtahanına gəlməz. Mənə elə gəlir. 18-ci sualımız. Piramidanın bütün yan üzləri, yox, bütün yan tilləri oturacaq müstəvisi ilə eyni bucağı əmələ gətirirsə, demək, bütün yan tillər bərabərdir, eyni bucağı əmələ gətirir. SA 18-dirsə, SB də 18-dir, SC də 18-dir. SB ilə SC-nin cəmini soruşur. 18 plus 18. Piramidanın bütün yan tilləri oturacaqla eyni bucağı əmələ gətirirsə, demək onun yan tilləri bərabərdir. Piramidanın bütün yan tilləri oturacaqla eyni bucağı əmələ gətirirsə, deməli onların hər biri bərabərdir. Bu 12-dirsə, bu da 12-dir, bu da 12-dir. SB ilə SC-nin cəmini soruşur. 12 plus 12, 24. 20-ci sualımız. Oturacağının diaqonalı 16 kökdəyi 2, hündürlüyü 14 olan düzgün 4 bucaqlı. Düzgün 4 bucaqlı piramida oturacağı kvadratdır. Kvadratın diaqonalı 16 kökdəyi 2 isə kvadratın tərəfi 16-dır. Yan tili soruşur. Yan tili nəyindən Pifaqora əmələ gətirir? Böyük yerindən. Bu kvadratın böyük yeri də diaqonalın yarısına bərabərdir. Düzdür mü? Deməli, diaqonal 16 kökdəyi 2 isə artıq bura qədər məsafə olacaq 8 kökdəyi 2. 16 kökdəyi 2-nin yarısı. Hündürlükdə nə qədər idi? 14-dür. Yan tili soruşur. Yan tili böyük yerindən Pifaqora əmələ gətirir. Bu 8 kökdəyi 2 dediyimiz kvadratın xarici kimi çevrənin radiusudur. Diaqonalın yarısıdır. Pifaqor teoremi x kvadratı bərabərdir. 14-ün kvadratı üstə eləyək. 8 kökdə 2-nin kvadratı. 196 plus 128. Burada 14 bir yadda 12, 324. Onun çıxacaq kök 18. Düzgün 3 bucaqlı piramidanın hündürlüyü oturacağın tərəfinə bərabərdir. Şərtdə deyir ki, bax, bu hündürlük, yəni SO, oturacağın tərəfinə bərabərdir. Oturacağın tərəfinə A desək, bu hündürlük də A-dır. Şərtdə belə verilib. Yan tilin oturacaq müstəvisi əmələ gətirir, bucağı soruşur. Yan tilin nəyindən Pifaqora əmələ gətirir?
oturacağın böyük eri ilə. Bu arasında qalan bucağı soruşur. Demək, bu iş bucağı baxacaq biz. Bu bucağı soruşur. Qarşıdakı katet var, bitişik katet erdir. O zaman sinus alfa sərf eləyər mənə. Sinus alfa bərabərdir. Alfanın qarşısındakı katetin A-nın erə nisbəti. Oturacaq düzgün üç bucaqlı dediyinə görə oturacaq bərabər tərəfi üç bucaqdır. Bərabər tərəfi üç bucaqda böyük erin üstünün seyri mənsusundan bilməliyik. A kökdəsi bölünsün. Aparaq yerinə qoyaq. A bölünsün. Erin yerinə qoyuram. A kökdə 3 bölünsün 3. Tərsinə çevriləndə A-lar gedir tərsinə çevriləndə 3 böl kök 3 olur. Onun da qoşmasına vuranda üzr istəyirəm səhv demişəm. Sinusun yoxdur tangensin işləməliyik. Qarşıdakı katetin bitişik katetin nisbəti nə verir bizə? Tangens verir də. Qarşıdakı katet varsa, bitişik katet varsa bizə tangensini yazacaq. Tangens bərabərdir. Qarşıdakı katetin bitişik katetə nisbəti. Oturacaq bərabər tərəfiş bucaq olduğuna görə böyük yer düsturu budur. A-nın A kökdə 3 bölünsün 3-ə nisbəti. Tərsinə çevirəndə 3 böl kökdə 3 olur. Qoşmasına vuranda kök 3 olur. Tangens alfa kök 3-ü nə vaxt alır? 60 dərəcədə. Piramidanın hündürlüyü oturacağın tərəfindən 3 dəfə kiçikdir. Piramidanın hündürlüyü oturacağın tərəfindən 3 dəfə kiçikdir. Yəni, biz bu piramidanın hündürlüyünə x desək, onda oturacağın tərəfi 3x olacaqdır. Yan tilin oturacaqla əmələ gətirir bucağı soruşur. Yan til nə ilə Pifaqor əmələ gətirir piramidada həmişə? Oturacağın xarici küçəyirən radiusu ilə. Yəni, böyük erinlə, elə mi? Yəni, bu böyük eri, bura böyük erdir, bu alfanı soruşur. Yenə tangens alfanı yazmaq səhv eləyir. Çünki tangens alfa bərabərdir qarşıdakı katetin bitişik katetə nisbəti. Oturacaq bərabər tərəfli üç bucaqda, bərabər tərəfli üç bucaqda böyük erin düsturu A kökdə 3 bölünsün 3-dür. Artıq A-nın da yerində qoyacaq, 3x qoyacaq. Bərabər tərəfli üç bucağın tərəfini 3x götürmüş yax. 3x kökdə 3 bölünsün 3. 3-dər getdi, demək böyük yerimiz x kökdə 3-dür. Tangens alfa bərabərdir x-in erə nisbəti. X-in erinə yerinə qoydum x kökdə 3. X-dər getdi, 1 böl kökdə 3. Qoşmasına vursaq, kök 3 bölünsün 3. Tangens alfa bunu nə vaxt alır? Kök 3 bölünsün 3-ü alır 30 dərəcədə. Oturacağın tərəf səkisi olan düzgün 4 bucaqlı piramidə alır. Demək ki, oturacaq kvadratdır. Düzgün 4 bucaqlı o demək ki, oturacaq kvadratdır. Hündürlük 7-dir, yan tili soruşur. Hündürlük, daha doğrusu, yan tilinə ilə pifaqorama gətirir. Oturacağın böyük eri ilə. Oturacaq kvadratdır. Kvadratın böyük yeri diagonalın yarısıdır. Kvadratın diagonalı 8 kökdə 2 olacaq. Tərəf 8 isə 8 kökdə 2 olacaq. 8 kökdə 2-nin yarısı 4 kökdə 2-dir. Hündürlük 7-dir. Böyük eri tapdıq. Diagonalın yarısı 4 kökdə 2. Soruşur yan tili. X kvadratı bərabərdir 7-nin kvadratı. Topla 4 kökdə 2-nin kvadratı. 49 topla 32. Eləyər 81, x də olar 9. 24-cü sual. Oturacağın tərəfi 4 kökdə 3 olan, hündürlüyü 3 olan, düzgün 3 bucaqlı. Yan tilini soruşur. Yan tilini ilə pifaqorama gətirir? Hər zaman böyük yerindən. Hündürlük 3-dür. Böyük yeri tapacağıq. Oturacaq bərabər tərəfli 3 bucaqdır. Bərabər tərəfli 3 bucağın böyük yeri düsturu A kökdə 3 bölünsün 3-dür. Bərabər tərəfli 3 bucağın tərəfini də nə veribdir? 4 kökdə 3 verilib. Gətirək A-nın yerinə 4 kökdə 3 qoyaq. 4 kökdə 3 vur kökdə 3 böl 3. Kökdə 3-də bir-birinə vuranda 3 eləyir. 3-dər gedər, cavab 4 eləyir. Deməli, bura oldu 4. Pifaqor teoremindən yan tili olacaq 5. 3-ün kvadratı topla 4-ün kvadratı bərabərdir olacaq 5-in kvadratı. 25-ci sual. 3 bucaqlı prizma birinci uyğunluqdadır. 8 tili var. Yox. 3, 6, 9 tili var. 9 tili var, Y variantı. Tetra, daha doğrusu alt təpə nöqtəsi var. 3 aşağıda 3 nöqtə. Deməli, B variantı da bura uyğundur. Sonra tetraedr. Bu ikinci fiqurumuz tetraedrdir. 8 tili var, xeyr 6 tili var. 4 üzü var, bəli 4 üzü var. Tetraedr ilə 4 üzlü deməkdir. 3-ü yanında biri oturacaq da. D variantı uyğundur bura.
4 tepə nöqtəsi var, 3 bir də 1, 4 tepə nöqtəsi var, C variantı. Bu isə 4 bucaqlı piramidadır. 8 tili var, 4-ü yanda, 4-ü oturacaqda. Bəli, 8 tənə tili var. 26-cı sualımız, pərli pipetdir. 8 tepə nöqtəsi var, gördüyünüz kimi 8 dənə tepə nöqtəsi var. 4-ü yuxarıda, 4-ü aşağıda, A variantı. Sonra, neçə dənə üzü var bunun? Deməli, 4 yan üzü, 2 dənə oturur. 6 dənə üzü var. 6 üzü var, D variantda gəlir bura. Sonra 6 bucaqlı piramida görürük. 7 üzü var. 6 bucaqlı piramidanın 6 dənə yan üzü var. Bir dənə də oturacaq. Bəli, 7 üzü var. C variantda gəlir bura. Tillərinin sayı. 6 dənə yan til var. Bir dənə 6 dənə 12 dənə til var bunun. Yoxdur başqa. 4 tepə nöqtəsi var. Yox. 6 tili var, yox, sizə uyğun gəlmir, öbürlər. Üçüncü tetraedrin 4 təpə nöqtəsi var, düzdür, 3 aşağıda, bir dənə yuxarıda. Y variantı gəlir bura. 6 tili var, 3 yanda, 3-də oturacaqda. Bəli, 6 dənə tili var, B variantı gəlir. 7 bucaqlı prizmanın. 10 bucaqlı piramida. Deməli, piramidanın həmişə yan üzləri 3 bucaqdır. Deməli, A variantı bura yazılacaq. Prizmanın heç vaxt yanı üzəri şübəcə olabilməcək. Deməli, 12 tili var. Y variantı görə kimi 10 görə bilər. 12 tənə tili var. 7 bucaqlı prizmanın tillərinin sayı 21 dənədir. 10 bucaqlı piramidanın 20 dənə tili var. Düz bucaqlı paralepetin, deməli, o prizma bunun kimidir. Düz bucaqlı paralepet bunun kimidir. Deməli, 4, 4, 12 tənə tili var. Düzdür. Y variantı gələcək bura. Yeni sildik buradan. Diagonallarının sayı 30-30 35 diagonal 30-30 bucaqdır. 10 bucaqlı piramidanın nisbətən diagonalı var. Yox, nisbətən oturacağının nisbətən diagonalı var. Oturacaq 10 bucaqlıdırsa, oturacağının deyir diagonalı var. Görək bu uyğun gələcəkmi? Çox bucaqlı diagonalların sayı n vurulsun n minus 3 bölünsün 2. Əgər 10 bucaqlı piramidaya baxsaq, oturacağının 10 vur 7 bölü 2. 35 oturacağının 35 diagonalı var. C variantı bura gəlir. Özünün yuxarı oturacağını deyək. Məsələn, piramidanın özünün diaqonalı olmur ki. Sonra oturacağı 3 bucaqdır. Bunların hansını oturacağı? 7 bucaqlı prizmanın oturacağı 7 bucaqlıdır. 10 bucaqlı piramidanın oturacağı 10 bucaqlıdır. Düz bucaqlı paralepetin oturacağı düz bucaqlıdır. Deməli, oturacağı 3 bucaq olan heç kimə uyğun gəlmir. 28 diaqonalı var, ancaq prizmaya uyğun gələ bilər bu. Prizmanın diaqonallarının prizmanın diaqonalları sayı n vurulsun n minus 3-dür. 7 bucaqlı piramidanın 7 vurulsun 7 minus 3. 28 dənə diaqonalı var, D variantı. Bu da diaqonalların sayı düzdür. Prizmanın diaqonallarının sayı düzdür. Dokuz bucaqlı prizmanın. Deməli, görək, nəsdən diaqonalı var. Hələ birə baxırıq. N vurulsun, N minus 3-dür də diaqonalların sayı. 9 vurulsun, 9 minus 3. 54 dənə diaqonalı var. Yox, bu oturacağının 54 dənə diaqonalı var, səhvdir. Prizmanın özünün 54 dənə diaqonalı var. Deməli, 9 bucaqlı, 12 bucaqlı piramida. 12 bucaqlı piramidanın oturacağı 12 bucaqlıdır. Oturacağının neçə dənə diaqonalı var? N vurulsun, çox bucaqlının diaqonalların sayı. 12 vurulsun, 12 minus 3 bölünsün 2. Oturacağının 54 diaqonalı var. B variantı bura uyğundur. Tamam, B-ni buradan sildik. Tillərinin sayı. Ümumiyyətlə, prizmanın diaqonalları sayı 3 yəndir. Tillərinin sayı 3 yəndir də. 9 bucaq piramidanın prizmanın 3 vur 9, 27 dənə tili var. C variantı. Deməli, 3 yəndir şagirdə. Prizmanın tillərinin sayı 3 yəndir. Düz bucaqlı paralepet. Yan üzləri 4 bucaqlı deyil. Düz bucaqlı paralepetin yan üzləri 4 bucaqlıdır. Prizmanın yan üzləri 4 bucaqlıdır. Piramidanın yan üzləri 3 bucaqdır. Yan üzləri 4 bucaqlı deyil, A variantı. Gəlir 12 bucaqlı piramidaya. Piramidanın həmişə yan üzləri nədir? 3 bucaqdır. Düz bucaqlı paralepetin 12 dənə tili var. 3 yəndə, yəni oturacaq 4-dürsə 4 vuruş 12 dənə. D variantı gəldik bura. 14 dənə tili var. A var, birincinin 27 dənə tili var.
İkincinin 24 tane tili var. Üçüncünü də zaten D yazmış. Deməli, Y variantı heç kimə uyğun gəlməyəcək. 29-cu sualımız. Yan üzləri oturacaq müstəvisi ilə eyni bucağı mələ gətirən piramidanın yapımları bərabərdir. 10-10-12 olacaqdır oturacağı. Piramidanın hündürlüyü 4-dür. Yan üzlərin təpədən çəkilən hündürlüyünü tapın. Apofemi soruşur. Yan üzün təpədən çəkilən hündürlüyü. Yan üzün təpədən çəkilən hündürlüyünü soruşur. Apofemini soruşur. Apofem nə ilə Pifaqor əmələ gətirir? Kiçik R ilə Pifaqor əmələ gətirir. Piramidanın özünün hündürlüyü nə qədərdir? 4-dür. Əgər bu kiçik yeri tapa bilsək, apofemi tapacaq. Aydındır. 4-ün kvadratı topla kiçik yerin kvadratı bərabər x kvadratından tapacaq. İndi oturacaq necə çıxacaqdır? Tərəfləri 10, 10, 12 olan bərabər yanlış bucaqdır. Həmən bərabər yanlış bucağı çıxardıram kənara. Oturacaq bərabər tərəfləri bucaq olsa, özünün xüsusi bir R düsturu var. Bərabər yanlış bucaq üçün isə R ümumi oradakı düsturdur. Bütün üç bucaqlar üçün bərabər yanlış bucağın, bütün üç bucaqlar üçün kiçik yerin düsturu xatırlayaq. 2S bölünsün A plus B plus C. Demək, bizə sahə lazımdır. Hündürlüyü yendirən bərabər yanlış bucaqda heç vaxt sahəni yer ondan tapmayın. Hündürlüyü yendirəndə 6-6 olur. 10-6 Pifaqordan tapılır hündürlük 8. Bu üç bucağın sahəsini tapıram 2-də 1 AH-la. 2-də 1 oturacaq 12, hündürlük 8. Sahə oldu 48. Gətirib yerinə qoysam, 2 vurulsun 48, bölünsün tərəflərin cəmi. 10 topla 12. 2 vuraq 48, bölünsün 32. 32 ilə 2 gedər 16, 48 16-ya bölündə 3. Deməli, radius oldu 3. 4-ün kvadratı topla 3-ün kvadratı bərabərdir x kvadratı. Gördüyünüz kimi x də 5 alınır. 30-cu sualımız. Kamera bərkidilmiş dron yer səthinin çəkilini çəkərkən, deməli, yerdən 50 metr yüksəkdə uçan dron sahəsi 3600 kvadrat şəklində düz ərazinin çəkilini çəkə bilir. Mən bunu tənasiblə deyə bilərəm, oxşarlıqla da. Tənasiblə də daha doğru alınacaqdır. Deməli, 50 metr hündürlükdə olanda sahəsi 3600 olan kvadrat şəkilli. Sahə ilə yox tərəfinə vuracam. Bunun kvadratın sahəsi 3600-dürsə, A kvadratı bərabərdir 3600, A bərabərdir 60. Deməli, 50 metr hündürlükdə olarkən, tənasib qururam, 50 metr hündürlükdə olarkən tərəfi 60 olan kvadrat ərazini çəkə bilir. Sahə ilə yox, kvadratın tərəfinə getdim. 50 metr hündürlükdə dayananda tərəfi 60 olan kvadrat ərazini çəkə bilir. Bəs 30 metr yüksəklikdə dayananda nə qədər ərazini şəkilini çəkə biləcəkdir? 30-u vurduq 60-a, böldük 50-yə. Deməli, 0 geçsin, 60-ı 5-ə böldük 12, 36. Tərəfi 36 olan kvadrat şəkilli ərazini çəkə bilir. Deməli, tərəfi 36 olan kvadrat şəkilli ərazini çəkir. Aydınlığı. Amma bizə soruşur ki, sahəsi nə qədər ərazi? Yəni, tərəfi 36 olan kvadratın sahəsini tapıram. S qərabərdir 36-nın kvadratı. 1296 olmalıdır, səhv edəmsə. Tərəfi 36 olan kvadrat ərazini çəkə bilər. Bizə sahəsini soruşur deyə sahəsini tapdım. Yenə yerdən 60 metr hündürlükdə dayananda sahəsi 8100 kvadrat şəkildi ərazini çəkə bilir. A kvadratı 8100. Deməli, kvadratın tərəfi 90-dır. Deməli, tərəsi qururam. 60 metr yüksəklikdə dayananda dron, tərəfi 90 olan kvadrat şəkilli ərazini çəkə bilir. Əgər dron 40 metr yüksəklikdə dayanarsa, tərəfi necə olan bir kvadrat ərazini çəkə bilər? Tərəfini tapaq. 40 vırıldı 90-a, bölündü 60-a. 30-a 3, 30-a 2. 40-ı Şəbədim 20-23-ə vurdum, 60. Deməli, tərəfi 60 metr olan
kvadrat bir ərazinin şəklini çəkə bilir. Şagird tərəf atmış olan bir kvadrat ərazinin şəklini çəkə bilir. Bizim həmin ərazinin sahəsini soruşur. Yəni, cavab olacaq 60-ın kvadratı 3600. Tənasubunu elədik və beləliklə yeni videomuz dünyaya gəldi. Bu videomuz da burada bitdi. Növbəti videomuzda görüşmək ümidi ilə sağ olun.